Müğənnihə Afət Fərmanqızının kimin tərəfindən məhkəməyə verildiyi məlum olub. Lentazın əldə etdiyi xəbərə görə, Afət Fərmanqızını xalq artisti Flora Kərimova məhkəməyə verib. Flora Kərimova Lentaza açıqlamasında faktı təsdiqləyib. O qeyd edib ki, Afət Fərmanqızı barəsində Binəqədər rayon məhkəməsinə Cinayət Məcəlləsinin 147-ci Ağır və ya xüsusi ilə ağır cinayətdə iştirak etməklə böhtan atma maddəsi ilə xüsusi ittiham qaydasında şikayət edib.